Əziz 11-ci sinif şagirdləri, hər birinizi növbəti Azərbaycan dili dərsində xoş gördük. Bugünkü Azərbaycan dili dərsimizin mövzusu Azərbaycan memarlığı adlanan mətindir. Gəlin, baxaq, mətində bizə hansı informasiyalar təqdim olunur. İlk təqdim olunan informasiya budur. Azərbaycan ərazisi qədim insanların daha sıx məskunlaşdığı yerlərdən biridir. Azərbaycan ərazisində yaşayan insanlar ən qədim dövrlərdən başlayaraq yaşayış tikilləri inşa ediblər. Azərbaycan memarlığının qədim dövrü Axundov Cəfərzadə və başqa alimlərimiz tərəfindən tədqiq olunub. Paleolit və mezolit dövrünə aid yaşayış məskənlərində qədim memarlıq nümunələrimizə rast gəlinir. Siz burada tarix dərsliyi ilə birbaşa əlaqələnmə eləməlisiniz və öyrənməlisiniz ki, paleolit və mezolit dövrünə aid Azərbaycanda hansı yaşayış məskənləri var. Bura xüsusən də biz Azıq mağarasını və həmçinin də Qobustan qayaüstü təsvirlərinə aid edə bilərik, amma digər bölgələrimizdə də siz həmin bu tarixi dövrlərə aid müxtəlif abidələrə rast gələ bilərsiniz. Qədim memarlıq abidələrimiz ölkəmizin indiki sərhədləri daxilində bütün ərazi üzrə mövcuddur. Siz Azərbaycanın müxtəlif rayonlarının və onlarda olan mağaraların, həmçinin də yaşayış məskənlərinin adını dəstliyinizdə təqdim olunan mətndə də görə bilərsiniz. Və nəhayət, zaman dəyişdikcə yaşayış məqsədli memarlıq abidələrimizin sırasına təsərrüfat və həmçinin də müdafiə məqsədli tikillər də əlavə olunur. Yəni, insanlar öncə sığınacaq üçün məskənlər tikirdilərsə, sonradan isə müxtəlif təsərrüfat xarakterli, yəni mal heyvanın saxlanması və yaxud da ərzaqların saxlanması üçün həmçinin də yadellilərdən və yaxud da ki, onlara hücum edən hansısa bir qüvvələrdən müdafiə olunmaq üçün müdafiə məqsədli qalalar və digər sədlər və s. də tikməyə başlamışdılar ki, bunlar da qədim dövr Azərbaycan memarlığının nümunələri hesab edilə bilər. İndi isə gəlin mətindən çıxarmalı olduğumuz nəticəyə diqqət yetirək. Birinci çıxarmalı olduğumuz nəticə budur ki, Azərbaycan qədim memarlıq abidələri ilə zəngindir. Bu abidələr Azərbaycan xalqının maddi irsi kimi öyrənilməlidir. Və nəhayət, Azərbaycan memarlığını tarixi baxımından öyrənməklə ona sahib çıxmalıyıq. Siz bu dərsi oxuyarkən istərdim ki, Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin Azıq mağarasını ziyarət etməsi kadrlarına bir daha baxasınız və orada cənab Prezidentin nitqinə diqqət yetirəsiniz. Orada cənab Prezident vurgulayır ki, biz bu mağaranı yenidən tədqiq edəcəyik, qanuni şəkildə tədqiq edəcəyik və onu Azərbaycan xalqının qədim Azərbaycan torpaqlarında yaşamış insanların yaratmış olduğu maddi nemətlərin toplusu kimi öyrənəcəyik və onu Azərbaycan xalqının qədim maddi irsi kimi dünya insanına təqdim edəcəyik. Əziz şagirdlər, bu dərslə tanış olduqda mən istərdim ki, siz müxtəlif YouTube səhifələrində, həmçinin də internet materiallarında Azərbaycanın memarlıq abidələri haqqında olan müxtəlif yazılara və həmçinin də video materiallara diqqət yetirəsiniz və bunun da əsasında siz qədim dövrlərdən tutmuş müasir dövrümüzə qədər inkişaf edən Azərbaycan memarlığını mərhələli şəkildə öyrənəsiniz. Çünki siz əgər öz tariximizi və memarlıq abidələrimizi olduğu şəkildə öyrənib onların tarixini bilməsəniz, onlara heç vaxt sahib çıxa bilməzsiniz. Məhz bugün dövlətimizin həyata keçirdiyi təhsil siyasətində, mahiyyətində həm də o dayanır ki, Azərbaycan insanı, Azərbaycanlı şagird, Azərbaycan tarixini mükəmməl şəkildə bilməli və həmin biliklərinin əsasında öz dövlətinə, öz xalqına, öz keçmişinə sahib çıxmağı bacarmalıdır. İndi isə gəlin, dərsimizlə bağlı bəzi ev tapşırıqlarına diqqət yetirək. Birinci tapşırığımız mətnin üslubunu müəyyən etməklə bağlıdır. Gəlin, oxuduğumuz mətnin əlamətlərini müəyyən edək, sonra həmin əlamətlərin əsasında üslubu müəyyənləşdirək. Demək, birinci əlamət bundan ibarətdir. Mətn tarixi faktlardan ibarətdir. Cümlələrdə tez-tez terminlərə rast gəlinir. Poetizmlərə demək olar ki, mətndə rast gəlinmir. Mənbə isə Gülçöhrə Məmmədovanın, Səbinə Hacıyevanın birlikdə yazdığı qədim və erkən orta əsrlərdə Azərbaycan memarlığı kitabıdır. Siz həmin kitabın ən azından adına diqqət yetirdikdə görürsünüz ki, bu kitab bir elmi monoqrafiya adına bənziyir. Oradan götürülmüş mətndə elmi terminlərlə zəngindir. Demək, biz ümumi belə qənaətə gəlirik ki, bizə təqdim olunan mətn birbaşa elmi üslubdadır. İndi isə növbəti tapşırığımıza diqqət yetirək. Tapşırığımızın şərti belədir. Aşağıdakı cümləni
düzgün yazın. Cümlə bizə təqdim olunan mətndən götürülmüşdür. Gəlin diqqət yetirək. Qədim Azərbaycan memarlığının öyrənilməsinin təməl daşını qoyan Axundov hesab edir ki, Cingirdağda aşkarlanacaq 123 sayılı daşda bir xətt boyunca tikilmiş dairəvi planlı evlərdən ibarət yaşayış yeri təsvir edilir. Mən burada müəyyən ifadələrin altından xətt çəkdim. Siz həmin ifadələrin əslində mətnin məzmununa uyğun olmayan zamanlarda yazıldığını görürsünüz. İndi isə gəlin cümləmizin düzgün tərtib olunmuş formasına diqqət yetirək. Cümləmiz bu şəkildə yenidən formalaşdırılır. Azərbaycanın qədim memarlığının öyrənilməsinin təməl daşını qoyan Axundov hesab edir ki, Cingirdağda aşkarlanmış, baxın burada aşkarlanacaqdır, 123 sayılı daşın üzərində bir xətt boyunca tikilmiş dairəvi planlı evlərdən ibarət yaşayış yeri təsvir edilmişdir. Burada təsvir edilir, amma əslində olmalıdır, təsvir edilmişdir. Demək cümləmiz bu şəkildə daha düzgün olur. İndi isə növbəti tapşırığa diqqət yetirək. Üçüncü tapşırığımızın şərti belədir. Cümlələrdə durğu işarələrini bərpa edin. İşlənmə səbəbini əsaslandırın. Birinci cümləmiz. Neandertallar mağaralarda sadəcə ümumilikdə yerləşmir, virgül, həm də onların daxilində 10-12 adamlıq komalar qururdular. Siz artıq burada qrammatik qaydanı bilirsiniz. İştirak bağlayıcılarından əvvəl mütləq virgül qoyulur. Növbəti cümləmiz. Biraz aralda daha iri, baxın, daha iri ola bilsin. Burada biz modal söz görürük. Ona görə də cümlənin ortasında gələn modal sözün hər iki tərəfindən virgül qoyulur. Biraz aralda daha iri ola bilsin. Qəbilə başçısına məxsus ev təsvir olunur. Üçüncü cümləmizə diqqət yetirək. Qədim insanlar yaşayış evləri ilə yanaşı, baxın burada qarşılaşdırma var, ona görə mütləq virgül qoyulmalıdır. Ərzaq ehtiyatlarını saxlamaqdan ötürü təsərrüfat yerləşkələri də qurmağa başlamışdılar. Cümləmizdə durğu işarələri bu şəkildə bərpa olunur. İndi isə gəlin ev tapşırığına diqqət yetirək. Demək, ev tapşırıqda mən sizə təqdimat hazırlamağı tapşırıram. Təqdimatımızın mövzusu Azərbaycan memarlarıdır. Bunun üçün bu mövzumuzda tarix dərsliyi ilə birbaşa əlaqəlidir. Sizdən xahiş edirəm ki, qədim Azərbaycan memarlıq abidələrini öyrənməklə yanaşı, Azərbaycan memarlarını və həmin memarlıq abidələrinin müəlliflərini də öyrənəsiniz. Siz əsasən orta əsrlər 19-20-ci əsr Azərbaycan memarlıq abidələrini öyrəndikdə onların memarlarının Azərbaycanlı memarlar deyil, daha çox xaricilər olduğunu görəcəksiniz. Amma buna baxmayaraq, qədim, orta əsrlər, həmçinin də müasir dövr Azərbaycan memarlıq abidələri içərisində Azərbaycanlı müəlliflərin də sahib olduğu, layihələndirdiyi abidələr vardır. İstərdim həmin abidələri və həmin abidələrin müəllifi olan şəkildə də təsvir olunmuş və digər Azərbaycan memarlarının həyatını öyrənəsiniz. Onların ən məşhur memarlıq tikilləri ilə birlikdə və onların həyatından bəhs edən informasiyalarla birgə təqdimatlarını hazırlayasınız. Növbəti Azərbaycan dili dərsində görüşənə dək hələlik. Salam əziz 11-ci sinif şagirdləri, bugünkü dərsimizin mövzusu radio rabitənin prinsipləridir. Dostlar, biz mexaniki dalğalar haqqında öyrənərkən onların ən sadə növü olan səs dalğaları haqqında da danışmışdıq. Öyrənmişdik ki, səs dalğaları bu o növ mexaniki dalğalardır ki, onlar bizə səs duyğusu yarada bilir və bu dalğaların tezliyi 16 Hz-dən 20 min Hz arasında dəyişirdi. Səs dalğalarının çox mühüm xüsusiyyətlərindən biri onda idi ki, səs dalğaları hər hansı bir maneəyə rast gəldikdə bu maneədən asanlıqla qayıda bilir və bu halda biz əks sədanı eşidirdik. Və əks sədanın yaranmasından istifadə edərək bir çox fiziki cihazlar qurmaq mümkün olmuşdur. Bunlara misal olaraq biz ultrasəs müayinə aparatının eləcə də exalotu misal göstərə bilərik. Bilirsiniz ki, exalot gəminin aşağı ətrafında yerləşdirilmiş və su olan mühitə elastiki səs dalğaları yayan
Əsasən də bu dalğalar ultrasəslər olur və onları qəbul edən qurğudur. Ultrasəs siqnalları baxan istiqamətdə yayıldıqda əgər maneəyə rast gəlirsə, bu ola bilsin ki, sualtı maneələr ola bilsin, ola bilsin ki, balıq topaları və yaxud da ki, dənizin dibi olsun, həmin maneələrdən qayıtdıqdan sonra exalot bunu qeyd edir və təbii ki, səsin müddəyə yayılma sürəti bəllidirsə, maneəyə qədər olan məsafəni H bərabər də VT bölmüş 2 kimi təyin etmək olar. Təbii ki, elektromanet dalğalarda belə bir xüsusiyyətə malikdirsə, bunların da bir praktik tətbiqləri mümkün olacaq. Və gəlin aydınlaşdıraq, görək ki, elektromanet dalğalarında da bu cür xüsusiyyət, yəni maneədən qayıtma xüsusiyyəti varmı? Elektromanet dalğalarının qayıtma xassəsinə aid olan maraqlı bir tarixi məlumatı diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi 1961-1963-cü illərdə çox maraqlı bir layihəyə imza atır və bu layihənin adı Westport layihəsi idi. Həmin layihə əsasən onların Massachusetts Texnologiya Universitetinin köməyi ilə kosmik fəzaya 3 kosmik gəmi vasitəsi ilə hər birisinin uzunluğu təxminən 2 cm bərabər olan mis iynələr, bu iynələrin sayı 480 milyona yaxın iynədir. Bunları kosmik fəzaya daşıyır və həmin iynələri yer ətrafında kosmik gəmi vasitəsi ilə səpilir. Bu iynələr yerin səthində təxminən 3500-3800 km hündürlükdə bir iynələrdən ibarət bir sfera yaradır. Yer kürəsi ətrafında belə bir iynə sferasının yaradılmasında məqsəd nə idi? Təbii ki, Müdafiə Nazirliyinin bu layihəsi hərbi birləşmələr arasındakı radio rabitənin təmin olunmasında effektivliyi artırmaq üçün nəzərdə tutulmuşdu. Sonralar həmin bu yer ətrafında iynə sferasının yaradılması beynəlxalq təşkilatlar tərəfindən qınandı. Bunun səbəbi ondadır ki, bu layihə yer kürəsi ətrafındakı kosmik fəzanın çirklənməsinə səbəb oldu. Və hələ indi də yer kürəsi ətrafında həmin iynələrin qalıqları dolaşmaqdadır. Qeyd etdiyimiz layihənin əslində mahiyyətində, prinsipində nə dururdu? Bunu sadə bir araşdırma ilə aydınlaşdırmaq olar. Araşdırmada bizə lazım olan cihazlar və qurğular nələrdir? Burada biz santimetriyə etumət dalğaları şualandıran vibrator və qəbul edici antenadan istifadə edirik. Əgər bir başdan salda biz vibratoru və qəbul edici rezonatoru bir-birinə müəyyən bir bıçaq altına yerləşdirəriksə, qəbul edici birləşdirilmiş voltmetr bu halda elektromanet dalğaların düşmədiyini və qəbul edicidəki gərginliyin sıfıra yaxın olduğunu göstərir. Əgər həmin vibratorun və rezonatorun mərkəzi oxlarının kəsişmə nöqtəsində bir metal lövhə yerləşdirəriksə, həmin lövhənin yerləşdirdikdən sonra artıq qəbul edici elektromanet dalğalarını qeydə alır və ona birləşdirilmiş voltmetrin göstərişi sıfırdan fərqli olur. Bu araşdırmadan belə qənaətə gəlmək olur ki, elektromanet dalğaları da keçirici səthlərə, bu adətən metal səthlərdən çox asanlıqla qayıdır və bu qayıtma zamanı onun yayılma istiqamətini dəyişmək olur. Qeyd etdiyimiz məsələnin, yəni artıq elektromanet dalğalarının həm qayıtması və onların şualanması mövzusu kəşf olunduqdan sonra, Hertzin tədqiqatlarından sonra, dünya alimlərinin bir çoxları elektromanet dalğaları vasitəsi ilə siqnalların ötürülməsinə, əsasən də teleqraf, telefon rabitələrinin qurulması üçün çoxlu layihələrə start verildi. Və bu işlərin içərisində ən birinci işlərdən biri Rus alimi Aleksandr Stepanoviç Pavlovun işlərini qeyd etmək olar. Pavlov 1895-ci ildə mayın 7-sində özünün ilk radio qabiliyyəsi və radio şanlanan qurğusunu və radio qabiliyyəsini nümayiş etdirdi. Düzdür, həmin qurğu indiki radionun sələfi olsa da ondan çox-çox fərqlənirdi. Qurğunun əsas hissələri elektromanet relə, antena, qalvanik element, metal qırıntıları doldurulmuş silindir bu gerekirdə adlanırdı və polad çəkiz, metal sanaq və elektromagnet idi. Həmin qurğu elektromanet dalğalarını qeyd etdikdə, hər elektromanet dalğası düşdükdə çəkiz o sanağa zərbə vurur və eyni vaxtda da qutunu başlanğıc vəziyyətə, qurğunu başlanğıc vəziyyətə gətirirdi və bu halda elektromanet dalğaların şualanması və qeydiyyatını aparmaq mümkün olurdu. Bu üsulla Popov demək olar ki, Morz əlifbasına bir əlifi, bir neçə əlifi 250 metr məsafəyə qədər şualandıra bilmişdi və onları qeydiyyatına apara bilmişdi. Daha sonralar isə İtalyan alimi Guglielmo Marconi bu işdən, yəni 1896-cı ildə daha irəli getdi. Bu Marconi 3 km məsafədən belə Morz əlifbasının bir neçə əlifbasını radio dalğalar vasitəsi, elektromanet dalğaları vasitəsi ilə ötürə bildi və daha sonralar isə 1901-ci ildə isə o
böyük bir layihəni gerçəkləşdirdi. O rütubət dalğalarının ionosferdən qayıtmasından nail olmaqla diametral qaydada Atlantik okeanından bir üzündən digər üzünə radio dalğaları ötürə bildi və Böyük Britaniyadan Amerika Birləşmiş Ştatlarının elektromaqnit rabitəsi yaxud da radio rabitəsini yarada bildi. Bəs müasir dildə isə radio rabitə nədir? Əslində, radio rabitə informasiyanın bu səs və təsvirlər ola bilər. Elektromaqnit siqnalları vasitəsilə, elektromaqnit dalğaları vasitəsilə verilməsi, ötürülməsi və qəbul edilməsidir. Və indiki müasir həyatımızda radio rabitəsi təsəvvür etmək çox çətindir. Radio rabitənin əsas prinsipi nədədir? Qeyd edək ki, radio rabitədə iki əsas dalğadan istifadə olunur. Bu, informasiyanı özü ilə daşıyan dalğalar, bunlar aşağı tezlikli dalğalardır, səs tezlikli dalğalardır. Bunlar yaxşı informasiya daşıyır, ancaq bu dalğaları uzaq məsafə şualandırmaq çətin olur, mümkün olmur. Və ikincisi, radio dalğalarda istifadə olunan daha yüksək tezlikli dalğalardır. Bunlar informasiya daşımır, ancaq bunların şualandırılması çox asandır və uzaq məsafələrə bu dalğaları şualandırmaq olur. Radio rabitənin əsasını ya da radio qurğuların əsasını iki stansiya təşkil edir. Verici stansiya və qəbul edici stansiya. Gəlin bu stansiyaların iş prinsipinə tanış olaq. Verici stansiyada gedən prosesi sxematik olaraq bəni 3 mərhələyə bölmək olar. Birinci mərhələdə yüksək tezlikli rəqslərin generasiyası və yaxud da ki, bu rəqslərin yaradılması. Həmin rəqslər yüksək tezlik generator vasitəsindən yaradılır. Daha sonra həmin yüksək tezlikli rəqslər zərri qədər, gücə qədər gücləndirilir və hər hansı bir parametrinə görə aşağı tezlikli rəqslərə uyğunlaşdırılması üçün modullaşdırıcı qurğuya ötürülür. Modullaşdırıcı qurğu eyni vaxtda həm yüksək tezlik siqnalları qəbul edir, həm də mikrofondan gələn aşağı tezlikli siqnalları qəbul edir və bu halda yüksək tezlik siqnal hər hansı bir parametrinə görə, bu amplitudu ola bilər, bu tezliyi ola bilər, bu fazasına görə ola bilər, modullaşdırılır, uyğunlaşdırılır və həmin siqnal verici antena vasitəsi ilə ətrafa şualandırılır. Qeyd edək ki, həmin siqnal verici antenada bir neçə dəfə yarandıqda öz ətrafında həmin siqnala uyğun dəyişən elektromaqnit sahəsi yaradır və bu sahədə fəzədə şualandırılır. Qeyd etdiyimiz kimi, modullaşdırıcı qurğuda gedən bu proses, yəni yüksək tezlik siqnalın amplitud, faza və tezinə görə səs tezlikli siqnala uyğunlaşdırılması modullaşma adlanır. Verici stansiyanın ən sadə sxemi ilə şəkildə tanış olmaq olar və gəlin bu sxemə daxil olan cihazlarla tanış olaq. Burada T tranzistordur. Bildiyimiz kimi tranzistor zəif elektromaqnit siqnalını gücləndirmək üçün istifadə olunur. Həmin verici stansiyada yüksək tezlik siqnalları istifadə etmək üçün C kondensatorun daxil olduğu rəqs kontrolundan istifadə olunur. Lazım olacaq enerjiyə qədər mənbəni qidalandırmaq, qidalandırmaq üçün mənbədən istifadə olunur, sabit zərə mənbədən istifadə olunur. Yüksək tezlikli siqnalların modullaşması transformator vasitəsindən həyata keçirilir. Belə ki, transformatorun birinci dolağına mikrofonda yaradılmış səs tezlikli siqnalları daxil olur. Digər dolağı isə rəqs kontrolu ilə zərə mənbəyinə əlaqələndirilmişdir. Nəticədə həmin siqnalların toplanması ilə ekranda gördüyünüz kimi modullaşmış siqnal yaradılır və o V verici antenasından həmin modullaşdırıcı siqnalın şualanması baş verir. Qeyd edim ki, şəkildə izlədiyimiz modullaşmış siqnal amplituda görə modullaşmış siqnaldır. Rabitənin ikinci əsas elementi qəbul edicidir. Qəbul edici radio siqnalları qəbul edir, bunları həmin siqnalları detektə edilməsi, yəni onların ayırt edilməsi, daha sonra isə həmin siqnallardan səs siqnallarına ayrılıb səsləndirilməsini həyata keçirən qurğudur. Ən sadə radio qəbul edicinin sxemi şəkildə göstərildiyi kimi, burada birinci hissəsi qəbul edici antenadır. Həmin qəbul edici antenaya verici stansiyadan gələn modullaşmış siqnal daxil olur və orada öz tezliyinə uyğun bu və ya digər bir rəqsi yaradar, dəyişən cərəyan yaradacaq. Və qəbrizin ikinci elementi isə yenə dəyişən tutumlu kondensatorun daxil olduğu rəqs kontrudur. Rəqs kontrundakı yaradılan məxsus rəqslərin tezliyi, antenada yaradılan hansı dalğanın tezliyinə bərabər olarsa, onda dövrədə rəqs kontrolunda həmin siqnalın gücləndirilməsi baş verir. Bu prosesə biz elektromaqnit dalğalarına kontrolun köklənməsi deyəcəyik, qəbrizin köklənməsi deyəcəyik.
Həmin modullaşmış siqnal, təbii ki, özünə uyğun dəyişən cərəyan yaradır. Həmin cərəyan ikinci quruqdan, D diodundan keçərkən isə şəkildə izlədiyimiz kimi modullaşmış siqnal alınır. Və bilirsiniz ki, yarım kesici diod bir istiqamətdə cərəyanı keçirir, əks istiqamətdə isə cərəyanı buraxmır. Və alınan bu siqnal döyünən siqnaldır, dioddan keçən siqnal. Döyünən siqnaldır və bu proses demodulyasiya prosesi adlanır. Həmin siqnalı birbaşa biz telefona ötürsək, telefonda biz qırıq səslər alacaq. Və bu siqnalın, belə pulsasiya edən siqnalın hamarlanması üçün növbəti bir kondensator olan C2 kondensatorundan və yaxud ki, buna elə bir filtr edəcəyik, rəqs dalğalar üçün filtr qəbul edirik. Həmin o kondensatordan istifadə etdikdə isə artıq hamarlanmış siqnal telefonda uyğun səs siqnallarını yaradır. Qeyd etdiyimiz kimi, radio rabitə bugünkü həyatımızda çox geniş texniki imkanlara malikdir. Biz radio rabitəni bir çox sahələrdə tətbiqinə rast gələ bilərik. Ən çox tətbiq olunan sahəsi isə radiolokasiyadır. Radiolokasiya radio dalğaların köməyi ilə müxtəlif obyektlərin aşkar edilməsidir. Əslində, bu biraz geniş mənada istifadə olunur. Artıq texniki baxımdan bir çox məişət cihazlarından və yaxud da ki, digər texniki qurğularda da radiolokasiyadan geniş istifadə olunur. Radiolokasiyanı həyata keçirmək üçün istifadə olunan qurğu radiolokatordur. Radiolokator və yaxud da ki, radar deyəcəyik bu qurğuya, o ultra qısa tezlikli dalğaları şualandırır və eyni zamanda maneədən qayıdan dalğaları qəbul edir. Və bu şualanan və qəbul edən dalğaların dalğanın şualanması və qəbul edilmə anları arasındakı zaman fasiləsi dalğanın maneəyə qədər gedib qayıtma müddətidir. Və həmin müddəti ölçmək ilə biz və L bərabər C deltatı bölmüşlüyü ilə maneəyə qədər olan məsafəni təyin edə bilərik. Dostlar, gəlin öyrəndiklərimizlə bağlı praktik bir tapşırığı nəzərdən keçirək. Tapşırığımız belədir. Rəqs kontrolundakı sarğacın induktivliyi 3 mikrohenridir. Kondensatorun tutumu isə 50 pikofaradla 500 pikofarad intervalında dəyişə bilir. Nələri təyin etməliyik? Kontrdakı rəqslərin məxsus tezliyinin dəyişmə sərhəddini, eləcə də anten dövrəsində belə kontrol olan qəbrizin hansı uzunluğu dalğaları qəbul edə biləcəyini təyin edəcəyik. Məsələn şərtindən bəllidir ki, kontrdakı sarğazı induktivli 3 fraqon üstü mənfi 6 hendridir. Eləcə də ora daxil edəcək kondensatorların tutumları isə 5 fraqon üstü mənfi 11 farad və yaxud da 5 fraqon üstü mənfi 10 farada bərabərdir. İşığın vakumda yayılma sürəti isə 3 fraqon 8 metr bölmür saniyə bərabərdir. Bilirik ki, rəqs kontrolunda yaranan rəqslərin tezliyi nu bərabərdir, 1 bölmüş 2 pi, 1 bölmüş kök ata LC-dir. Buradan da uyğun qiymətləri yazdıqda S1 tutumlu kondensator qoşulsa, rəqs kontrolundakı yaranan məxsus rəqslərin tezliyi 1,3 fraqon 7 hertzə bərabər olur və əgər 500 pikofarad tutumlu kondensatoru qoşsaq, bu zaman rəqslərin tezliyi 4,1 fraqon 16 hertzə bərabər olur. Və sualın ikinci hissəsi belə idi ki, anten dövrəsində hansı uzunluğu dalğaları həmin rəqs kontrolu qəbul edə bilər. Oradan bilirik ki, dalğa uzunluğu dalğanın yayılma sürətinin tezliyinə nisbəti kimi təyin oluna bilər. Yəni, lambda bərabərdir, C bölünmüş nudur və yenə uyğun qiymətləri hesabladıqda lambda 1, 23 metr, lambda 2 isə 73 metrə bərabər olur. Göründüyü kimi, tezlik artdıqca uyğun dalğanın uzunluğu da azalır. Dostlar, növbəti məsələmiz belədir. Elektromaqnit dalğası birinci mühitdə 2.18 metr bölmüş saniyə sürətdən yayılır və elektromaqnit dalğası mühitdəki uzunluğu nəyə bərabərdir? Və dalğanın mühitdə yayılma tezliyi və yaxud da ki, mühitdəki bu dalğanın tezliyi 1 MHz-ə bərabərdirsə, bu halda mühitdəki dalğa uzunluğunu təyin edək. Bilirik ki, dalğa bir mühitdən başqa mühitdə kestikdə onun tezliyi dəyişmir. Və biz mühitdəki tezliyin də elə vakumdakı yayılma tezliyinə bərabər olduğunu və onun üstə 6 Hz olduğunu yaza bilərik. Əgər mühitdəki sürət V bərabərdir 2/10^8 metr bölünmüş saniyədirsə, biz dalğa uzunluğunu təyin edə bilərik. Qeyd etdiyimiz kimi, lambda bərabərdir V bölünsün nudur. Bu halda 2/10^8-i əgər 10^6-ya bölsək, 200 metr olur. Dostlar, qeyd edək ki, dalğa vakumda mühitə kestikdə onun
dalga uzunluğu ve sürəti dəyişirdi. Bu məsələdə də bunu gördüyünüz kimi dalğanın mühitdəki uzunluğu 200 metrə bərabər olur. Mövzu ilə bağlı bir həyatdan əlaqələndirmə bir tapşırığımız da var. Dərsliyi izləsəniz, mövzunun sonunda belə bir tapşırıq verilib. Bəzən televizora baxarkən qəfildən ekranda verilişin görüntüsünün pozulması, səsə kənar səslərin qarışmasını müşahidə edirsiniz. Bu zaman siz evin üzərindən təyyarənin kəsdiyini səsinə görə hiss edə bilərsiniz. Baş verən hadisəni nə ilə izah etmək olar? Əslində, hadisənin sadə bir izahatı var. Bildiyimiz kimi, təyyarə özü də metaldan təşkil olunur və bizim televizorumuzda istifadə etdiyimiz dalğalar birbaşa antenaya düşən dalğalar, bir də təyyarədən qayıdan dalğalar ola bilir ki, bu zaman antenaya eyni vaxtda bir neçə dalğa düşdüyündən həm səsin, həm də ki, görüntündə dəyişikliyin yaranması təbiidir. Dostlar, təbii ki, dərslə bağlı, mövzunlə bağlı tapşırıqları yerinə yetirdikdən sonra, mövzunu öyrəndikdən sonra mütləq mövzunun sonunda verilmiş suallara cavablar axtarın və bununla da siz mövzunu ümumiləşdirməyə çalışın. Belə ki, birinci sualımız belədir, radio rabitə nədir və onun əsasını nə təşkil edir? Və ikinci sualımız isə belədir. Birinci sensorun rəqs kontrolunda cərəyan şiddətinə zamandan asılı şəkildə təsvir olunduğu kimidir. Bu cür siqnal necə əldə olunur və bu siqnalı necə adlandırmaq olar? Üçüncü sualımız isə belədir. Radio rabitəni sadələşdirilmiş sxeminə əsasən, sxemiş şəkildə görürsünüz. Orada daxil olan dalğanın hansı tezlik element vasitəsi ilə kökləndiyini, rəqslərin detektə edən qurğun hansı olduğunu və elektrik siqnallarını səs siqnalına çevirən qurğun hansı olduğunu aydınlaşdırın. Dostlar, bugünkü dərsimiz bu qədər. Diqqətinizə görə sağ olun. Salam əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu silindrin və konusun müstəvi kəsikləri və onlara aid məsələlər olacaqdır. Silindrin müstəvi ilə kəsikləri müxtəlif fiqurlar ola bilər. Bu dairə ola bilər, düz bucaqlı ola bilər, parabola ola bilər, ellips ola bilər və s. Hər bir hala aid nümunələr göstərək. Tutaq ki, bizə silindir verilib. Əgər mən bu silindiri oturacaqlara paralel bir müstəvi ilə kəssəm, nəticədə mən dairə almış oluram. Yəni, silindirin oturacağına paralel müstəvi ilə kəsdikdə, həmən müstəvinin silindirin daxilində qalan hissəsi dairə olur. Sonra başqa bir nümunə göstərək. Tutaq ki, yenə bizə bir silindir verilib. Əgər bu silindirin oxundan keçən, silindirin oxu dedikdə, oturacaqların mərkəzlərini birləşdirən düz xətt başa düşülürdü. Silindirin oxundan keçən müstəviyə onun ox kəsiyi deyilir. Ox kəsi düz bucaqlıdır. Və həmən düz bucaqlının tərəfləri aydındır ki, bir tərəf silindirin oturacağının diametridir, iki yerdir. Bir tərəf isə silindirin hündürlüyüdür. Yəni, kəsi tərəfləri iki yer və haş olan düz bucaqlıdır. Ona görə bu kəsiyin sahəsi üçün biz belə bir düstur ala bilərik ki, S ox bərabərdir, 2 R vurulsun haşa. Bu düstur silindirin ox kəsiyinin sahəsini göstərir. Silindirin oxuna paralel müstəvi ilə kəsiyi də düz bucaqlıdır. Həmən düz bucağını göstərək burada. Bu silindirin oxu olsun. Bu düz bucaqlı oxa paraleldir. Ola bilər ki, müstəvi oturacaqların heç birinə paralel deyil. Biz belə bir kəsi ala bilərik. Ellipsə oxşar bir kəsi ala bilərik. Bu kəsi isə paraboladır. Yəni, silindirin müstəvi ilə kəsiyi parabolada ola bilər. İndi isə silindirin müstəvi ilə kəsiklərinə aid bəzi məsələlərə baxaq.
Tutaq ki, bizə silindir verilib. Deyir, bu silindirin oxuna paralel olan müstəvi ilə ox arasındakı məsafə, müəyyən bir D məsafəsi bərabərdir 3-ə və kəsiyin də sahəsini verib ki, S bərabərdir 64-ə. Silindirin tam səthinin sahəsini soruşur. Əvvəlcə kəsiyi təsəvvür edək. Bu silindirin oxu olsun. Oxun müstəvidən məsafəsi deyəndə ox üzərində olan istənilən bir nöqtədən həmən bu müstəviyə, yəni bu düzbucaqlıya perpendikulyar endirməliyəm. Silindirin oturacağım mərkəzin qeyd edək. Mərkəz ilə bu nöqtələri birləşdirək. Burada aydındır ki, OAB bərabər yanlı üç bucaqdır. Çünki OA və OB silindirin oturacağının radiusudur. Bu kəsiyin sahəsini bizə 64 verib. Kəsiyin sahəsi 64 olan kvadrat verib. Ona görə kvadratın tərəfi AB bərabər oldu 8-ə. Deməli, bu məsafə 8-dir. Və oxdan müstəviyə qədər məsafə O-dan AB-yə perpendikulyar endirəcəm. Onda AB parçası burada yarıya bölünür. AK bərabər olacaq 4-ə. AK 4 olduğundan Pifaqor teoreminə görə OA bərabər olacaq 5-ə. Bu OA isə çevrənin radiusudur. Deməli, R bərabər oldu 5-ə. Silindirin tam səthinin sahəsi isə S bərabər idi. 2 pi R vurulsun. R plus H-ə. Bu da bərabərdir. 2 pi vurulsun. R-miz 5-dir. H-miz da 8-dir. Çünki ox kəsiyi kvadrat olduğuna görə təbii ki, burada silindirin hündürlüyü də 8-ə bərabər oldu. Bu bərabər oldu 130 pi-yə. İndi isə konusun müstəvi ilə kəsiklərinə baxaq. Konusun oturacağına paralel müstəvi ilə kəsdikdə kəsikdə alınan fiqur dairə olur. Konusun oxundan keçən müstəviyə isə konusun ox kəsiyi deyilir. Yəni, ox kəsiyi bərabər yanlı üç bucaqdır. Həmən üç bucağın iki tərəfi konusun doğranıdır. Yəni, yan tərəfləri konusun doğranlarıdır. Oturacağı isə konusun oturacaq çevrəsinin diametridir. Ox kəsiyi bərabər tərəfli üç bucaq olan konusa bərabər tərəfli konus deyil. Yəni, konusun bərabər tərəfli konus olmaq üçün L bərabər olmalıdır 2R. İndi isə konusun müstəvi ilə kəsiklərinə aid bəzi məsələlərə baxaq. Səhifə 116-da belə bir maraqlı məsələ var. Konusun hündürlüyü 20-dir. H bərabərdir 20-yə. Radiusu 25-dir. R bərabər 25-ə. Təpədən deyir keçirilən və oturacağın mərkəzindən məsafəsi 12 sm olan kəsiyin sahəsini tapın. Deməli, şərtə görə kəsik konusun təpə nöqtəsindən keçir. Əvvəlcə konusun hündürlüyünü qeyd edəcək. Və kəsiyin konusun mərkəzindən məsafəsi 12 sm-dir. Həmən kəsi ABC üç bucaq olar. ABC üç bucağının sahəsini tapmaq lazımdır. SABC bərabərdir sualım. Konusun oturacağının mərkəzi ilə bu AB vətərinin uclarını birləşdirəcəm. Mərkəzdən kəsiyə qədər məsafə dedikdə O nöqtəsindən mən ABC üç bucağının müstəfsinə perpendikulyar endirməliyəm. ABC üç bucağının özünün hündürlüyünü çəkək, bərabər yanlı üç bucaqdır.
Deməli, həmən o mərkəzin müstəvidən olan məsafəsi OK məsafəsidir. Yəni OK bərabərdir 12-yə. Silindirin hündürlüyü H-mız 20-dir. CO məsafəsi 20-dir. Oturacağın da radiusu R-i də verib 25-dir. Onda mən əvvəlcə Pifaqor teoreminə görə SK-nı taparım. Çünki OK 12-dirsə, onda buradan SK kvadratı oldu. 20-nin kvadratı minus 12-nin kvadratı. SK bərabər oldu 16-ya. SK 16-dır. Burada bir M hərfi qeyd edək. KM məsafəsini də proyeksiya düsturlarına görə tapa bilərik. H kvadrat bərabərdir. M vurulsun N-ə. Yəni, H-mız burada OK-dır. 12-nin kvadratı bərabərdir. SK vurulsun. Yəni, 16 vurulsun KA-ya. Buradan da KA bərabərdir 9-a. Beləliklə, bütövlükdə mən SA-nı tapdım. SA bərabər oldu 16 plus 9, 25-ə. İndi isə AB-ni tapaq. AB-ni tapmaq üçün isə bizə buradan OA lazımdır. OA kvadratı bərabərdir. OK kvadrat, üstə gəl KA kvadrat. Yəni 12-nin kvadrat, üstə gəlinsin 9-un kvadrat. OA bərabər oldu 15-ə. Bu OA-nı da tapdıq 15. Onda AM də bərabər olacaq 25-in kvadrat minus 15-in kvadrat. Bu isə bizə 400-ü verir. Yəni AM bərabər oldu 20-yə. Və M nöqtəsi AB-nin orta nöqtəsi olduğundan AB də bərabər oldu 40-a. Beləliklə, ABC üç bucağında AB-ni tapdıq 40-dır. AB-yə çəkilən hündürlüyü isə 25 oldu. Ona görə ABC üç bucağının sahəsi SABC bərabərdir 40 vurulsun 25 bölünsün 2. Bu da bərabərdir 500-ə. Belə bir məsələyə baxaq. Tutaq ki, deyir, konusun oturacağına paralel bir müstəvi keçirilmişdir. Müstəvi konusun hündürlüyünü təpədən başlayaraq 2 böl 3 nisbətində bölür. AB bölünsün BC bərabərdir 2 bölünsün 3-ə. Oturacağın sahəsi 50-dir. Kəsiyin sahəsini tapın. Yəni, bu kiçik dairənin sahəsini tapmaq lazımdır. Bizdə böyük oturacağın sahəsi var. Burada oxşarlıqdan istifadə edəcəyik. Təbii ki, burada bu kiçik üç bucaqla böyük üç bucaq oxşardır. Oxşar üç bucaqların da bütün tərəflər nisbəti bizə oxşarlıq əmsalını verir. Ona görə bu kəsiyin sahəsinin, aşağıdakı kəsiyin sahəsinə nisbəti, S1-in S2-yə nisbəti oxşarlıq əmsalının kvadratını verəcək bizə, K kvadrat. Və burada da oxşarlıq əmsalı K bərabərdir. Kiçik konusun hündürlüyü 2-dir, böyük konusun hündürlüyü isə 5-dir. Çünki bu nisbət 2-nin 3-əyidir, yəni oxşarlıq əmsalı 2-nin 5-ə olur. Onda biz yaza bilərik ki, S1-in 50-yə nisbəti bərabərdir K kvadratına, 5-də 2-nin kvadratına. Buradan da S1 bölünsün 50 bərabərdir 25-də 4-də və yaxud da S1 də bərabərdir 8 alalım. Beləliklə, oturacağa paralel keçirilən kəsiyin sahəsi 8-ə bərabər imiş. Əziz şagirdlər, bugünkü dərsimizin mövzusu silindirin və konusun müstəvi kəsikləri idi. Çox sağ olun, növbəti dərslərdə görüşənə dək. Xoş gördük, əziz şagirdlər. Bugün 11-ci sinif Azərbaycan tarixi üzrə dərsimiz Cənubi Azərbaycan 1920-40-cı illərdə və 21 Azər hərəkatı mövzusudur. Bugünkü mövzumuzda artıq Cənubi Azərbaycanda müvafiq dövrdə baş verən sosial, iqtisadi və siyasi hadisələrlə tanış olacağıq.
Cənuba ilk olaraq Cənubi Azərbaycanda 1920-ci illərdə baş verən hadisələrlə tanış olaq. Bildiyiniz kimi 1917-20-ci illərdə Cənubi Azərbaycanda Xiyabanın başçılığı ilə baş vermiş demokratik hərəkat 20-ci ildə silah gücünə yatırıldı və buna baxmayaraq 20-ci illərin birinci yarısı ölkədə siyasi vəziyyət sabitləşmədi və bu proseslər davam edirdi və 1920-ci illərin birinci yarısında Böyük Britaniya fəal sürətdə İranın daxili işlərinə qarışırdı. 1924-25-ci illərdə Təbrizdə, Ərdəbildə, Miyanədə və Cənubi Azərbaycanın digər mühüm nahiyələrində yaşayan tayfalar silahsızlaşdırıldı və 1925-ci ildə Qacarlar Türk sülaləsi devrildi və hakimiyyətə Rıza Şah Pəhləvi gəldi. Və 1920-ci illərin ikinci yarısı 1930-cu illərdə Cənubi Azərbaycanda sosial, iqtisadi, siyasi və mədəni dəyişikliklər baş verdi. Xüsusi kapital əsasında xırda, orta və iri sənaye müəssisələri tikildi və bunun da nəticəsində bu dövrdə Cənubi Azərbaycanda milli sənaye kapitalının əsası qoyuldu. Lakin bu dövrdə Rıza Şahın rejiminin siyasəti heç də ölkənin iqtisadi inkişafı deyil, əslində əsl məqsədləri rejimin hakimiyyətini möhkəmləndirməkdən ibarət idi və ona görə də islahatlar səthi xarakter daşıyırdı. Rıza Şahın yürütdüyü paniranizm siyasəti, yəni farslaşdırma siyasəti qeyri-fars xalqlara, o cümlədən Azərbaycan türklərinə qarşı maddi və mənəvi həyatın bütün sahələrində milli zülm şəklində həyata keçirilirdi. Belə ki, türkcə coğrafi adlar və s. sistematik olaraq farslaşdırılırdı. O cümlədən türkcə olan qədim kitablar və həmçinin şairlərin yaradıcılığına aid olan ədəbi əsərlər toplanaraq yandırılırdı. Rıza Şahın mərkəzləşdirilmiş güclü dövlət yaratmaq məqsədi ilə apardığı inzibati siyasət də qeyri-fars millətinin varlığına və milli təmərküzləşməsinə qarşı çevrilmişdi və təsadüfi deyil ki, 1937-ci ildə təsdiq olunan yeni inzibati bölgəyə əsasən Cənubi Azərbaycan ərazisində 3 ostan, yəni vilayət yaradılmışdı və bununla da Azərbaycan xalqının ərazi bütövlüyü pozulurdu. İkinci Dünya Müharibəsi başlandıqdan sonra bütün dünyada və o cümlədən regionda siyasi vəziyyət köklü sürətdə dəyişdi və bu zaman deməli Rıza Şah faşist Almaniyası ilə tədricən yaxınlaşırdı. Ona görə də 1941-ci il avqustunda SSR və Böyük Britaniya qoşunları faşist Almaniyasının əlaltısına çevrilməkdə olan İrana daxil oldular. Və Sovet qoşunları ölkənin şimal regionlarını, o cümlədən Cənubi Azərbaycanı tutmuşdur. Və bildiyiniz kimi bu qüvvələrin tərkibində Azərbaycan əskərləri də olmuşdu və həmçinin bu dövrdən başlayaraq Azərbaycanın görkəmli elm xadimləri, mədəniyyət xadimləri Cənubi Azərbaycanda olurdular və bu da Cənubi Azərbaycanda Milli Şurun oyanmasına böyük təsir göstərmişdi. 1941-ci ildə Sovet və İngiliz qoşunlarının İrana daxil olması nəticəsində ölkənin siyasi həyatında mühüm dəyişiklik baş verdi. Belə ki, Rıza Şah öz oğlunun xeyrinə taxt-tacdan əl çəkdi və nəticədə Rıza Şahın hərbi polis rejimi iflasa uğradı. Bunun nəticəsində siyasi azadlıqlar qismən bərpa edildi, siyasi məhbuslar həbsdən azad edildi və ölkənin ictimai-siyasi həyatı canlandı. Və bütün bunların nəticəsində 1941-ci ildə Cənubi Azərbaycanda Milli Demokratik Hərəkat başlandı. Ümumiyyətlə, bu hərəkat bütün İranda ən güclü hərəkatlardan birinə çevrilmişdi və təsadüfi deyil ki, Cənubi Azərbaycan İrandakı demokratik hərəkatın əsas mərkəzlərindən biridir. 1941-ci ilin sentyabr-oktyabr aylarından miting və nümayişlər genişləndi və 42-44-cü illərdə Azərbaycandakı demokratik hərəkatda bir xüsusiyyət ön plana çıxmağa başladı. Bu xüsusiyyət nə idi? Bu, milli şuurun misilsiz dərəcədə inkişafı idi və indiyə qədər olan hərəkatlardan fərqli olaraq, xüsusilə bu dövrdən ən yüksək zirvəsinə
çatmağa başladı. 1945-ci ilin sentyabrında Seyid Cəfər Pişəvəri başda olmaqla Azərbaycan Demokratik Partiyası yaradıldı. Qeyd etmək lazımdır ki, artıq 1945-ci ilin yayında hərəkat yeni mərhələyə qədəm qoymuşdu. Bu yeni mərhələnin başlanması təsadüfi deyil ki, beynəlxalq vəziyyətin dəyişməsi ilə bağlı idi. Belə ki, artıq 2-ci Dünya Müharibəsi başa çatmaqdaydı və bunun təsiri ilə Cənubi Azərbaycanda hərəkat yeni mərhələyə qədəm qoydu və təsadüfi deyil ki, qeyd etdiyimiz kimi 1945-ci ildə Seyid Cəfər Pişəvəri başda olmaqla Azərbaycan Demokratik Partiyası yaranmışdı. Azərbaycan Demokratik Partiyasının orqanı olan Azərbaycan qəzeti ana dilində çıxmağa başladı və 1945-ci ilin oktyabrında Azərbaycan Demokratik Partiyasının birinci qurultayı keçirildi. Noyabrda isə Azərbaycanın görkəmli ictimai-siyasi xadimlərindən, tanınmış şəxslərindən ibarət Azərbaycan Xalq Konqresi çağırıldı və bu konqres özünü Məclislər Məclisi elan etdi və Məclislər Məclisinin tələbi milli hökumətin yaradılması idi. Və deməli, 1945-ci il dekabrın 12-sində Seyid Cəfər Pişəvəri başda olmaqla milli hökumət yaradıldı. Bu hadisə tarixə 21 Azər hərəkatı kimi daxil oldu. Çünki dekabrın 12-si bu dövrdə İran təqviminə görə Azər ayının 21-inə təsadüf edirdi. Ona görə də bu hərəkat da tarixdə 21 Azər hərəkatı kimi tanınır. Milli hökumət Azərbaycanın İranın tərkibində muxtariyyət prinsipi əsasında mübarizə aparacağını bildirmişdi. Qeyd etmək lazımdır ki, milli hökumətin yaranması ilə hərəkatın üçüncü mərhələsi başlandı. Və milli hökumətin qarşısında duran əsas vəzifə yerlərdə yeni inzibati ərazi orqanlarının yaradılması idi. Bu məqsədlə əncümənlərin, yəni yerli hakimiyyət orqanlarının formalaşmasına başlanıldı. Milli hökumət həmçinin sosial-iqtisadi sahədə də geniş islahatlar həyata keçirməyə başladı. Belə ki, 1946-cı ilin əvvəllərindən başlayaraq bir sıra qanunlar qəbul edildi. Bu qanunlardan biri Aqrar Qanunu olmuşdu. Bu qanuna əsasən torpaqsız kəndlilər torpaqla təmin olunmalı idi. Və digər bu sahədə olan mühüm qanunlarından biri əmək haqqında qanunuydu. Əmək haqqında qanuna əsasən fəhlə və qulluqçuların iş şəraiti yaxşılaşdırıldı və sahibkarlar tərəfindən istismar məhdudlaşdırıldı. Bu dövrdə Azərbaycan milli hökumətinin ən mühüm nailiyyətləri məhz mədəniyyət sahəsində olmuşdur və mədəni quruculuq sahəsində bir sıra tədbirlər görülmüşdür ki, bunlardan biri də dil haqqında qanunun qəbul edilməsi idi. Dil haqqında qanuna əsasən məhz Azərbaycanın cənubunda dövlət dili Azərbaycan dili olmuşdur. Həmçinin bu sahədə görülən ən mühüm tədbirlərdən biri 1946-cı ilin iyununda Təbriz Universitetinin təsis edilməsi olmuşdur ki, bu da elmin inkişafına böyük töhfə idi. Həmçinin yaradıcı təşkilatların, muzeylərin yaradılmasına başlanıldı. Ümumiyyətlə, qeyd etdiyimiz kimi, mədəni quruculuq tədbirlərində daha böyük nailiyyət qazanılmışdı. Lakin bütün bunlar İranın mərkəzi hökumətini, yəni Şah rejimini narahat etməyə başladı və Şah rejimi milli hərəkatı yatırmaq üçün müxtəlif deməli, tədbirlər həyata keçirdi. Və 1946-cı il noyabrın 30-unda hökumət qoşunları ilə fədailər arasında döyüşlər başlandı və artıq dekabrın 12-sində Təbrizə daxil olan Şah qoşunları minlərlə adamı güllələdi və həbs etdi. Bundan bir gün öncə Sovet hökuməti tərəfindən hərəkatın rəhbərləri Pişəvəri başda olmaqla məcburi sürətdə deməli, SSR-yə mühazirətə məcbur edildilər və yeni hökumət artıq orduya silahı yerə qoymaq əmri verdi və beləliklə 1941-46-cı illər Milli Azadlıq Hərəkatı məğlubiyyətə uğradı. Lakin bu hərəkat Cənubi Azərbaycanda Milli Demokratik Hərəkata böyük təsir göstərmişdir. Əziz şagirdlər, indi isə mövzu ilə bağlı tapşırıqla tanış olaq. Bu tapşırıqda siz 1917-20-ci illər hərəkatı, yəni Xiyabanın başçılıq etdiyi Milli Demokratik Hərəkatla 1941-46-cı illərdə Seyid Cəfər Pişəvərin başçılığı ilə Milli Demokratik Hərəkatı müqayisə etməli, onların oxşar və fərqli cəhətlərini müəyyən etməlisiniz. Əziz şagirdlər, bildiyiniz kimi, son dövrdə dünyada və Azərbaycanda koronavirus dalğası yenidən güclənməkdə davam edir.
Bunun üçün hər birimiz məsuliyyətli olmalı, ilk olaraq özümüzün və yaxınlarımızın sağlamlığına diqqət yetirməliyik. Bunun üçün ara məsafəsi gözləməli, maskadan istifadə etməli və hər zaman olduğu kimi indi daha ciddi surətdə şəxsi hiyena qaydalarına əməl etməliyik. Əgər bu qaydalara əməl etsək, onda xəstəlikdən yayınmaq mümkün olar. Əziz şagirdlər, inanıram ki, bugünkü dərsimiz sizlər üçün faydalı oldu. Növbəti dərslərdə görüşənə qədər. Sağ olun.